Əziz müsəlmanlar, əhl-i beytə gəldikdə isə əhl-i sünnə vəl cəmaa vacib görür əhl-i beyti sevmək. Onları, əziz qardaşlarım, sevmək, onlara qarşı gözəl davranmaq, əziz qardaşlarım, onlara qarşı köksünü açmaq və əhl-i sünnə vəl cəmaa inancına görə onları sevmək şəriətin bir hissəsidir. Necə ki, Peyğəmbər s.ə.v. Qadir Xum hədisində gəlmişdir, üç dəfə deyir ki, Uzəkkirukumullah əhlə beyti, Uzəkkirukumullah əhlə beyti, Uzəkkirukumullah əhlə beyti. Əhl-i beytimi, ailəmi deyil, sizə tapşırıram. Allah əmanında sizə tapşırıram. Allah əmanında sizə tapşırıram. Yəni, Allaha əmanət edirəm. Əhl-i beytimə yaxşı davranın, deyil. Əhl-i beytimə yaxşı davranın, əhl-i beytimə yaxşı davranın. Əhl-i beyt, möhtərəm qardaşlar, Peyğəmbər s.ə.v-in birinci zövcələridir. İkincisi, Peyğəmbər s.ə.v-in övladı və nəslindən törənənlərdir. Üçüncüsü də Peyğəmbər s.ə.v-in qohum əqrabalarından sədəqənin haram olan kəsləridir. Çünki Peyğəmbər s.ə.v-in əhl-i beytinə sədəqə götürmək haram olmuşdur, möhtərəm qardaşlar. Əhl-i sünnə vəl cəmaya bugünkü gündə iftira atılır. Bəzi firqələr əhl-i sünnəni iftira edir ki, güya əhl-i sünnə Peyğəmbər s.ə.v-in əhl-i beytini sevmir. Əhl-i beytinə qarşı ədavət bəsləyir. Əhl-i beytinin haqqını vermir. Əziz müsəlmanlar, mən bütün müsəlmanları bu münasibətlə dəvət edirəm ki, kim bunun iftira olmağını kəşf eləmək istəyirsə, bunun sırf şəkildə yanan olmağını bilmək istəyirsə, qayıtsın əhl-i sünnə vəl cəmanın kitablarını oxusun. Elə bir əqidə kitabı yoxdur. Elə bir inanc kitabı yoxdur əhl-i sünnənin ki, orada əhl-i beyt haqqında bab yazmasınlar. Əhl-i beyt haqqında rivayət olunan hədisləri rivayət eləməsinlər. Bütün hədis kitablarının hamısı Peyğəmbər s.ə.v. əhl-i beytin fəzilətini aşkar edən hədislərlə əzbərlənib doludur, möhtərəm qardaşlar. Ona görə, bugünkü gündə kim bunun yalan olmağını bilmək istəyirsə və əhl-i sünnənin həqiqətən əhl-i beyti hamdan daha çox sevməyini bilmək istəyirsə, qayıtsın əhl-i sünnə vəl cəmanın kitablarını oxusun və görsün ki, nələr var, nələr yox. Peyğəmbər s.ə.v. əhl-i sünnənin əqidəsinə görə Qur'an-ı Kerimdən sonra ən səhih kitab Buxaridir. Qur'an-ı Kerimdən sonra ən səhih kitab nədir? Buxari. Buxarida hədis var, Peyğəmbər s.ə.v. buyurur ki, Fatimətu seyyidətu əhl-i cənnət. Fatimə cənnətdə olan qadınların ağası olacaq. Bunu Buxari rivayət edir. Fatimə Peyğəmbər s.ə.v-in qızıdır. Əgər əhl-i sünnə Peyğəmbər s.ə.v əhl-i beytinə qarşı ədavət bəsləsə, onların fəzilətini sübut edən hədisləri rivayət edir. Etməz. Həmçinin əziz qardaşlarım Buxari də Müslimdə gəlir ki, Peyğəmbər s.ə.v deyir ki, Fatimə məndən bir parçadır. Kim onu qəzəbləndirərsə məni qəzəbləndirmiş olar. Başqa bir rivayətdə gəlir Buxaridə, kim ona əziyyət verərsə mənə əziyyət vermiş olar. Həmçinin əziz qardaşlarım, Peyğəmbər s.ə.v İmam Buxarin rivayət etdiyi hədisində buyurur ki, Əli radiyallahu anh deyir ki, sən məndənsən, mən də səndənəm. Həmçinin möhtərəm qardaşlar, Buxaridə hədis var. Peyğəmbər s.ə.v Həsən radiyallahu anh deyir ki, İnnə ibni hədə seyyid və ləalləllə ən yusli həbihi beynə fiyyətəy minəl muslimin. Deyir, oğlum bu oğlum, yəni Həsən radiyallahu anhu, seyiddir, ağadır. Ola bilsin ki, Allah taala bunun əli ilə iki arası dəymiş müsəlmanların arasını düzəltir. Və həmçinin Əbu Hureyradan gəlir, möhtərəm qardaşlar, İmam Buxarinə və Müslim rivayət etdiyi hədistə Peyğəmbər s.ə.v. buyurur ki, ey Allahım, mən Həsəni sevirəm və onu sevginəm və onu sevəni də sevginəm. Hədisi həm Buxari, həm Müslim rivayət edir. Bu hədislərin hamısını Əhl-i Sünnənin kitabları rivayət edir, möhtərəm qardaşlar. Və həmçinin Buxarı da Müslimə gəlmişdir. Peyğəmbər s.ə.v-in ən böyük sahabəsi Əbu Bakır, Əli radiyallahu anh deyir ki, nəfsim əlində olan Allaha and olsun ki, Peyğəmbər s.ə.v-in yaxınları, qohum əqrabası əhl-i beyti, mənim öz yaxınlarımdan, qohum əqrabalarımdan mənə daha sevimlidir. Onları mən daha çox sevirəm. Və İbn Teymi rəhməhullah buyurur ki, möhtərəm qardaşlar, əhl-i sünnə vəl cəmanın etiqadındandır. Peyğəmbər s.ə.v sahabələrinə qarşı qəlbi təmiz olmaq, dili təmiz olmaq və Peyğəmbər s.ə.v sahabələrini sevmək və Peyğəmbər s.ə.v əhl-i beytini sevmək, onları bəstəmək, onlara qarşı köksümüzü açmaq
və onlara qarşı olan Peyğəmbər sallallahu aleyhi və sələmin vəsiyyətini qorumaq. Peyğəmbər sallallahu aleyhi və sələm deyək, əhl-i beytimə yaxşı baxın, əhl-i beytimə yaxşı baxın, əhl-i beytimə yaxşı baxın. Bu hədisdə əziz qardaşlarım, İmam Müslim rivayət edir. Burada bir məsələyə toxunmaq istəyirəm, o da odur ki, əhl-i beyti sevmək, möhtərəm qardaşlar, əhl-i beyti sevmək iki yerə bölünür. Biri həqiqət, o biri də iddia. Kimin həqiqi şəkildə əhl-i beyti sevir, kimin iddia etdiyini bilmək üçün qayda var. Kim əhl-i beyti sevirsə, sözləri və əməlləri əhl-i beytin sözlərinə və əməllərinə oxşamalıdır. Yəni, o mənada ki, bax, ginən Peyğəmbər s.ə.v. nəyə dəvət edib, hansı əməli necə edib? Sonra Peyğəmbər s.ə.v. əhl-i beyti. Əli radiyallahu necə ibadət edib? Həsən radiyallahu necə ibadət edib? Hüseyin radiyallahu necə ibadət edib? Başqa əhl-i beytdən olan insanlar necə ibadət edib? Tövhidi necə qoruyublar? Tövhidi necə yayıblar? Şirkə qarşı necə mübarizə göstəriblər? Küfrə qarşı necə mübarizə göstəriblər? Nifaqa qarşı necə mübarizə göstəriblər? Və onların getdiyi yolla getməyə çalışqınən. Bəzən bugünkü gündə əhl-i beytəm dənlərdə əcaib şeylər var. Baxırsan ki, deyir, mən əhl-i beytəm, gedir qəbirlərə ibadət edir. Əli radiyallahu, haşa gedib qəbirə ibadət edirdi. Əhl-i beytəm deyir, görmədiyi pis işlər yoxdur. Görmədiyi yalanlar yoxdur, danışmadığı yalanlar yoxdur, iftiralar yoxdur. Əhl-i beyt bunların hamısından uzaqdır. Və yaxud, əziz qardaşlarım, əhl-i beyt deyəndə, bu o deməkdim ki, sən əhl-i beytə ibadət eləyəsən. Əhl-i beytdən hansınısa Allah məqamını qaytarasan və onlara Allaha məxsus olan sifətdən bir sifət verəsən, deyəsən ki, onlar eşidirlər, onlar bizim hacətlərimizi ödəyirlər, onlar məhşər günü insanları hesaba çəkəcəklər, Allah təala onları buraxacaq cənnət, onları onların əlinə verəcək kim cənnətə girməlidir, kim cəhənnəmə girməlidir, onların əlində olacaq tərəzi və yaxud da başqa-başqa ilaha Allaha aid olan sifətlər. Rafizi firqəsində bu şey məşhurdur, möhtərəm qardaşlar. Əhl-i beyt adı ilə dinə damğa vurmaq, əhl-i beyt deyə-deyə Allahın kitabını və Peyğəmbər s.ə.v. sünnəsini taftalamaq. Nədən ilər gəlir? Birincisi, Peyğəmbər s.ə.v. sahabələrini sevmədiklərinə görə, ikincisi də Peyğəmbər s.ə.v. hədislərinə inanmadıqlarına görə. Ona görə meydan kimlərə qalır? Müctəhid dediyi insanlara. Sözün qısası, əziz qardaşlarım, iddia ilə həqiqətdə fərq var. Həqiqət odur ki, sən onların yolu ilə gedəsən, ibadətlərin onların ibadəti kim ola? Xəyal odur ki, onlar başqa yoldular, sən başqa yolda olasan. İxlasla.com saytı tərəfindən təqdim olundu.